uşaqlar, bugün bizim dərsimizdə qonaqlarımız var. Onlara nə deyirik? Salam, hoş gəlmişik. Afiyyət uşaqlar. Ətraf aləmdən başlayaq dərsimizə. Ömər, hamının fikri məndə olsun, azları çəkməyim. Təbiət neçə yerə bölünür? İki yerə. Hansılardır? Canlılar, cansızlar. Canlılarla cansızların fərqi? Canlılar hərəkətdədir, böyüyür, qidalanır, nəfəs alır. Afərin. Nələr canlı olur? Canlı iki heyvan. Bitkinin formaları? Ağac, çoruq. Ağacın hissələri? Kökü, gövdəsi, budağı, yarpağı, çiçək meyvəsi. Yaxşı. Fəxri, ağac hansı hissəsi ilə nəfəs alır? Kökü ilə. Kökü ilə uşaqlar. Hey, yarpaqlar ilə necə nəfəs alır? Killə vardı, odur, bir də təmiz hava verir. Yaxşı, bəs Fəxri, indi düzdə görüm. Ağac hansı hissəsi ilə qidalanır torpaqdan? Kökü ilə. Bəli, kökü ilə qidalanır. Ülviyə, de görün mənə. Bur meyvələri say. Boz, fındıq, badam, şabanı, fıstık. Afərin. Gilə meyvələri say. Çiləqamaz, malqa, fıstığın böhtən. Sey, gilə meyvələr harada yetişir? Bostanda. Gilə meyvələrdən nə hazırlanır? Şirə. Sonra? Kompot. Mürəbbə. Afərin. İlki, bostan bitkilərini say. Qarpız, qarpız, qovun, yemiş, balqabaq. Afərin. Sən mənim torpağın altında bitən tərəvəzləri say. Kek, qatab, son, tıb, zondur. Afərin. Yaxşı uşaqlar, belə bir sual verim sizə. Ovaldı, meyvədir, sarı deyil. Nə var? Çiçəkdir. Yaxşı. Qovdu, tərəvəzdir. Torpağın altında yeşil. Bəs yaxşı, onda desəm, çiçək deyil. Çiçək. Bəli, afərin sizə. Yaxşı, çiçəkləri harada bitir? Parkda. Sonra hərəmiz deyək. Meşəkdə. Çəmənlikdə. Çiçəkdə. Yaxşı. Turan, çiçəkləri say. Qızıl. Düz otur. Qızıl, gül, soban, yastıqlı, lalə, bənövşə. Afərin. İlham, ağacına yarpaqlarının formasına görə necə ilə bölünür? Hansılardır? Canlılar. Kömək eləyək. İynə yarpaqlı. İynə yarpaqlı. Ayran, hansı iynə yarpaqlı ağaclar var? Şan, küçünə. Afərin. Meşə ağaclarını say, küçünə. Şan, talır, çınar, şöyür, toz ağacı, küçünar. Afərin uşaqlar. Yaxşı uşaqlar, heyvanlar harada, heyvanlar neçə yerə bölünür? İki yerə, ev heyvanları. Ev heyvanları və çöl heyvanları. Nihat, çöl heyvanları qidalanmasına görə neçə yerə bölünür? Hansılardır? Ot yeyənlər, ət yeyənlər. Ət yeyənlərə nə deyirik? Yırtıcılar. Yırtıcılar, bəli. Hansı yırtıcıları tanıyırıq, Səyid? Şüpən. Aha. Tülkü, canavar, ayı, fil. Yaxşı. Bəs ev heyvanları harada yaşayır fərqlə? Harada yaşayır uşaqlar ev heyvanları? Dövlədə. Firmada. Yaxşı. İlkin, atın balası? Dalça. İtin balası? Tülkü. Pişiyin balası? Ayrı. Dəvənin balası? Köşə. Keçinin balası? Çabiş. Qoyunun balası? Qoyunun balası? Quzu. Quzu. Afərin uşaqlar. Qoyunun faydası, Ömər? Unu, əti, südü. Afərin. Yaxşı. İnəyin faydası, Fəxri. Fikriniz məndə olsun, Ülviyə. Bizə süd verir. Südündən nə hazır verir inək? Nə hazırlanır uşaqlar? Qatır. Qatır. Sonra? Sibət. Şal. Simetan dedik də xama. Yaxşı. Hansı quşları tanıyırıq? Xoruz, hindur, qaz, ördək, toyuq. Yaxşı. Bəs ev quşlarının faydası nədir Fəridə? Yenirik ətini. Ətini yeyirik. Kükündən yastıq hazırlayırıq. Birdən yumurtası. Bəli. Vətənimiz?
Paytaxtımız? Şəhər. Yaşadığımız şəhər? Azərbaycan şəhəri. Yaşadığımız şəhər? Sumqayıt. Sumqayıt. Prezidentimiz? İlham Əliyev cənabları. Dilimiz? Azərbaycan dilimiz. Dinimiz? İslam dini. Bəli. Ömər, biz kənddə yaşayırıq, şəhərdə? Şəhərdə. Yaxşı, şəhərdə nə olur? Var. İndi sən də şəhərdə nə olur? Böyük marketlər, müzeylər, kino teatrlar, hündür mərtəbəli binalar. Afərin. Sonra nə olur uşaqlar? Bəli, işıq for olur deyirik, çünki... İşıq for. Düz oturur. Aha, yaxşı. İlham, bəs, Turan, bəs kənddə nə olur? Kənddə kiçik evlər, ağaclar az olur, maşınlar. Maşınlar az olur. Başqa nə olur kənddə? Meşə, dağ. Meşə, dağ. Dağ, daş. Kiçik evlər, tarlalar. Bəli, tarlalar, dəyirmanlar. Ömər, əlifba nəyə deyilir? Əliflər çıraqdan düzdürlər. Əlifbada neçə hərf var? 34 səs var. Hərf ilə səsin fərqi, əsləm? Hərfi? Hərfi yazıq görür, səsi deyilir, yaşıq görür. Səslər neçə ilə bölünür ki? Çiyirə. Hansılardır? Samit, Sait. Yaxşı, Sait. Sait ilə Samitin fərqi. Saitlər? Saitlər uzanır, Samitlər uzanır. Yaxşı, hansı sözlər böyük hərflə yazılır, fəxridir? Adalı, şəhər. Şəhər adları, sonra ilk növ? Rayon adları. Kənd adları, rayon adları, sonra? Dəniz adları, şəhər adları. Afərin. Yaxşı, mən deyirəm uşaq. Bu böyük də yazılır, kiçik nə? Kiçiklər. Yaxşı, bəs deyirəm ilkin, böyük nə yazılır? Böyüklər. Bəs deyirəm şəhər, böyük nə yazılır, kiçik nə? Kiçiklər. Bəs deyirəm Sumqayıt? Böyüklər. Afərin uşaqlar. Uşaqlar, deməli, burada sözün modeli qurulub. Bu modelə uyğun olaraq sözlər yazacaq. Görək, kim daha çox söz yaza biləcək? Başlayın, vaxtımız getdi. Thank you.
Lena, terane, nuru, tutu, tuğdan, teyare, aynure. N, a, r, nar, t, t, a, r, tar, t, t, e, r, ter, r, n, e, r, ner, t, n, u, r, mur, y, a, r, a. Yara. Yara, taya, ana, ata, nene, nane, o, yat, oyun, oyna, ana, ayan. Taya, ana, ata, nene, nane, yan, oyat, oyun, oyna, ana. Ayam. Renal, Nurut, Turan, Terane, Teyare, Aynure, Turane, Nurane, Tare, Tar, Tare, Ter, Nare, Ner, Nure, Nur. T, ö, ş, tır, yay, yat, t, ö, ş, toy, t, ö, ş, toy, y, a, n, yan. Yala, taya, ana, ata, nene, nane, oyna, oyan, oyun, oyna, ana, ayan. En sonra. Aferin babam, aferin. Na, ta, te, ner, nur, tur, tut, tur, tur, tur. Yay, toy, tur, yay, yan. Aferin. Oku. Nar, ter, ter, ner, nur. Beno, tarane, nuru, tutu, turane. Yok, düz oku. Tura. Aha. Tayare, al, nure. Aferin. Turan oku. Nurar, tırar, tır, tır. Tır, ner, nur, nur, tır, tur, yay, yay, yat, yat, yo, tır, o, y, toy,
tor, tor, yan, yan. Rena, mu, muru, tutu, turan, terane. Te. Oxu, buradan, mənə bax. Te. Tey. Teyare. Ömər, de gör mənə kitab necə hecə alıdır? İki. Günə baxan? Bir. Hecə alıdır, hecə alıdır. Bəhtə necə? Bəhtə necə alıdır? Günə baxan. Necə alıdır? Turan, top sözünü hecə alıdır. Top bir. Qələm? İki. Gündəlik? Hecə alıdır. Gündəlik. Üç. Afərin. Sən hecə alıdır, stol. Bir. Aferin. Televizor. Bəkdən hecə alın. Televizor. Dört. Aferin. Pəncərə. Pəncərə. Aha. Nihat. Nihat sözün elə. Nihat. İki. Aferin. Qarqıdalı. Dört. Aha. Tarla. Tarla. İki. İlkin, mənimə var. İlkin, sən hecə ala çanta. Çanta bir. Yox, hecə ala. Çanta. Çanta. Neçə oldu? İki. Aferin, eynək. İki. Aferin, bucaqları say. Açıq bucaq, kör bucaq, düz bucaq, iki bucaq. İlham, Turan, hansı figurları tanıyırsan? Üç bucaq, dayra, oba, kvadrat. Sonra hansılar qaldı uşaqlar? Trapesiya. Trapesiya. Rom. Oba. İlham. Oba. İlham. O hansı figurdur ki, onun iki bucağı kördü, iki bucağı itidir? Nə? Kim deyir? Kim deyir? Rom. Trapesiya. Bəli. Rom, trapesiya. Bütün tərəfləri bərabər olan figur. Kvadrat. Bütün tərəfləri bərabər olan. Kvadrat. Kvadrat. Heç bir bucağı, heç bir tərəfi olmayan fiqurlar. Beşdən geri sayanda ilk ədəd. Dörd. Altıdan irəli sayanda ilk ədəd. Beş. Altıdan irəli sayanda ilk ədəd. Yeddi. Aferin. İlk nur. Altıdan geri sayanda ilk ədəd. Altıdan geri sayanda. İlk ədəd 5. Aferin. 5-dən əvvəl gələn ədəd? 4. Aferin. Əslən, 6-dan irəli sayanda 2-ci ədəd? 1. 8. Aferin. Ömər, 4-ün solundakı ədəd? 5. 4-ün solundakı? 3. 3. İndi, 5-dən geri sayanda 3-cü ədəd? 2. Aferin sənə. Yaxşı uşaqlar, müəlliməyə baxaq. Biz deməli, nə keçmişik sizlə? Mübahisə eləmək. Oxşar və fərqli cəhətləri. Bu iki topun oxşar cəhətlərini hamı deməsin. Nihat, iki topun oxşar cəhətini mənədir? Oxşar cəhət. İkisi də doğalıdır. Aha, ikisi yumru formadadır. Fərqli cəhətlərin fəridədir. Rəngləri ayrıcürdür. Bəli, rəngləri ayrıcürdür. Yaxşı uşaqlar, bəs indi bizim əlimizdə iki dənə başqa cür top var. Baxın, bu topumuz var, bir də bu top var. Bunların oxşar cəhətlərini ilk nur desin. İlk nur, oxşar. İkisində də ayrı. Dairədir. Aha, ikisi də yumru formadadır deyilir. Əslən, fərqli cəhətləri. Biri kiçikdir, biri böyük. Bəli. Rənglərə başqa cür. Bəli, rənglərinə görə fərqlənir, bir də ölçüsünə görə fərqlənir. İndi isə biz deməli, ədəd oxu, ədəd evi keçmişik, qonşu ədədlər keçmişik. Fəridə, dördün qonşularını deyə bilərsən mənə? Bilmə. Yox, dördün qonşuları, tərkibini yox. Dördün sağında və solunda duran ədədlər. Solunda 3 var, sağında 5 var. Aferin.
Toplanan, toplanan səs. Çıxmanın komponentləri? Aferin. Yaxşı, mən burada bir misal yazıram. 1 üstə gəl 3, bərabərdir 4. Burada cəm neçədir? 4. Cəm toplananlar neçədir indi? 1, 2, 3. Aferin. Yaxşı, bəs burada bir misalımız var. Fərq neçədir burada? 2. Nihat, azalan neçədir? 6. Azalan 6. Aferin. Fəxri çıxılan neçədir? 4. Yaxşı. Fərq neçədir? 2. 5 çıx 1. 4. 4 çıx 2. 2. 3 üstə gəl 3. 6. 6. Cavab ki. Cavab 4. Aferin, alkışlayalım. Alkış gelsin ona bile. Alkışlıyor.
Ey bilirçi sen mensen, yurdum yuvan mescansan, anan doğma vatansan, ayrılan üçün canın Azerbaycan, Azerbaycan. 30. 30. Yurdum da Azerbaycan, Golyan Kanadiya. O benim doğma anam, ben onun evladı. Ona benim atam da, anam da anadı. Ona benim nenem de, babam da anadı. 49. Introduce yourself. My name is
Ben. Okay. I am 6 Alevin Sungayım. Okay, İlkin introduce yourself. My name is I am 5 Alevin Sungay. My name is Serda. I am 6 Alevin in Sungay. Okay, super. My name is Alevin Sungay. How old are you? I am 6. Okay, now. My name is Nihat. I am 6. I am Nick Sungay. Super, Gülüş. My name is Zivya. I am 5. I am Nick Sungay. Super. What's your name? My name is Aslan. 6. I am 6. I am 6. I am Nick Sungay. Super, you? My name is Zivya. I am 5. I am Nick Sungay. I live in Sungai. Super, you? Introduce yourself. My name is Ilham. Okay. How old are you? I am 6. Uh-huh. I live in Sungai. Okay, Turan. What's your name? My name is How old are you? I am 6. I live in Sungai. Super, you? My name is Inza. I am 5. I live in Sungai. Super, you? What's your name? My name is Ömer. I am 5. Show to me triangle. Triangle. Okay, what color is it? It is red. What number is it? It is 1. What color is it? It is yellow. What number is it? It is 7. Super. Thank you.
Nənəmi sevirəm. I am Minecraft mother. Okay. Wow.